Salam əziz YouTube izləyiciləri. Mən uzman doktor Emil Yusifov, göz həkimiyəm. Bugünkü konumuz gözdəki katarakt xəstəliyidir və bunun cərrahi müalicəsidir. Mövzumuza başlamadan öncə kanalımızı izləməyi və bəyənməyi unutmayın. Gözün katarakt xəstəliyi gözün içində yerləşən mərcəyinin şəffaflığının itməsi deməkdir. Yəni, bu genellikle yaşlı insanlarda oluşan bir problemdir. Bəzən də gənc və anadan gəlmə katarakt növlərindən də qarşılaşırıq. Katarakt xəstəliyinin tədavisi eski zamanlarda, yəni 10-20 il öncə və yaxud 50 il öncə gözə böyük kəsirlər eləməklə, bıçaqla böyük kəsirlər eləməklə bu mərcəyi tam şəkildə gözdən çıxarıb gözə linza qoymaqla olurdu. Amma artıq yeni fakoemulsifikasiya üsulu ilə və yaxud xalq arasında buna lazer də deyirik. Lazer üsulu ilə gözə incə bir kəsi ilə girib, göz bəbəyinin arxasında yerləşən mərcəyi gözün içində əridib, xırda parçalar şəklində gözdən çıxarıb və gözə qatlanan bir linza, yəni mərcək qoymaqla bu əməliyyatı eləyirik. Bu əməliyyat yaxlaşıq 15 dəqiqə ilə 40 dəqiqə arası olur. Yəni, kataraktın sərtliyinə görə, xəstənin gözünə görə bu dəyişir. Yəni, gözə qatlanan mərcəyin də bir neçə növləri var. Bunların əsasən iki qrupa ayıra bilərik. Bunlar monofokal mərcəklərdir və multifokal mərcəklərdir. Monofokal mərcək tək odaqlı mərcəkdir. Yəni, belə bir linzanı xəstənin gözünün içinə qoyduğumuz zaman xəstə uzağa və yaxud yaxına əməliyyatdan sonra eynək taxmış olur. Amma tamamilə eynəkdən qurtulmaq istəyən xəstələr üçün biz multifokal mərcək qoyuruq. Bu multifokal mərcəklərin özəllikləri nədir? Bu çox odaqlı bir mərcəkdir. İşıq mərcəyin ortasından və yaxud qırağından keçdiyi zaman işığın qırılma bucağı dəyişir və bununla da bu xəstə eynəkdən azad olmuş olur. Videomuzun sonunda şərh bölməsində sualınız varsa verməyi unutmayın. Tez bir zamanda cavablandırmağa çalışacaq. İzlədiyiniz üçün təşəkkür edirik.